Paytaxtda baş verən yanğın hadisəsi onlarla insanın evini itirməsinə səbəb oldu. Bu məsələ daşınmaz əmlakın sığortasını gündəmə gətirdi. Amma təəssüf ki, insanların çoxu sığortaya lazımsız xərc kimi yanaşır. Azərbaycanda daşınmaz əmlakın icbari sığortası haqqında 2011-ci ildə qanun qəbul olunsa da, bu sənəd insanların ona marağını artırmadı. İcbari sığorta əmlakın yanğın və ya digər hadisələr nəticəsində zədələnməsi, məhv olması, yaxud hər hansı formada itkisi ilə bağlı dəyən zərərin əvəzinin ödənilməsini nəzərdə tutur. Amma bu zaman heç də bütün zərər ödənmir. Sığorta məbləği Bakıda maksimum 25 min, digər iri şəhərlərdə 20 min, qalan yaşayış məntəqələrində isə 15 min manat atlıq zərər ödənir. Bundan başqa könüllü əmlak sığortası da mövcuddur. Bu zaman da müəyyən istisnalar var. Ekspertlər bildirir ki, sığorta təminatında iki cür yanaşma mövcuddur. Bütün risklərdən sığorta təminatı dedikdə müqavilədə qeyd edilməyən hadisələr nəticəsində dəyən zərər də ödənir. Digər halda isə yalnız müqavilədə yazılan hallara təminat verilir. Sığorta müqaviləsi bağlanan zaman müştərilərimiz və yaxud müştərilər sığorta müqaviləsinin şərtləri ilə tanış olmurlar və daha sonra hadisə baş verən zaman məlum olur ki, məhz bu əmlak su basması hallarından sığortalanmamışmış. Və belə olan halda müştəri başlayır etiraz etməyə və təbii ki, müştəri bu mövzuda haqsızdır. Çünki sığorta müqaviləsi onun qarşısına qoyulur və bunu oxumalıdır və öz şərtlərini bildirməlidir, lazım olsa əlavələr etməlidir. Bu səbəbdən də sığorta şirkətləri müştəriləri dəqiq məlumatlandırmalıdır. Baş vermiş hadisədən sonra əmlaka dəymiş zərər sığorta şirkətləri tərəfindən hesablanıb 10 gün ərzində bərpa yaxud pul şəklində sığortalı şəxsə ödənməlidir. Amma insanların çoxu məhz bu ödənişi alacaqlarına inanmadıqlarından sığortaya üz tutmur.